Bugün bizi bu akşama büyük şairimiz Semet Turgul'un sözü çağırır. Onun ışığı çağırır. O ışık ki artık 100 yıla yakındır ki Azerbaycan halkının müxtəlif nesillerinin nümayəndələrini vətəni sevmeye, torpağı sevmeye, dili sevmeye çağırır. Məktəb illərindən Semet Turgul'un məşhur Azərbaycan şeirini əzbərlədik. El bilir ki, sən mənimsən, yurdum yolum məskənimsən, anam doğma vətənimsən, ailələr məhdənin canım, Azərbaycan, Azərbaycan. Bugün Semet Turgul'un oğlu, böyük şairimiz Vaqif Səmədoğlu'nun da ad günüdür. Mən Vaqif'in sözlərini yada salmaq istəyirəm. O deyir ki, Azərbaycan şehir tarixində müxtəlif şehirlər olub. Semet Turgul'un da müxtəlif şehirlər olub. Ondan yaxşısı, ondan isi. Amma heç bir Azərbaycan şehiri Semet Turgul'un Azərbaycan şehiri qədər məşhur olmuyor. Dillerin əzbəri olmuyor. Doğrudan da bu şehir yarandığı gündən bugüne qədər her bir Azərbaycanın qəlbində yaşayır. Və təsadüf deyil ki, Ulu Öndər bu sözləri ekrandan tekrar edəndə diqqətlənir ki, gözləri yaşarır. Amma Semet Turgul'un bu Azərbaycan şeiri həm də Azərbaycanın poetik xəritəsidir. Başı qarlı dağlardan durma bulaqlara qədər, durma gözlü bulaqlara qədər, xanın səsi ilə mücalan Qarabağ şikəstəsindən Bakının sahil çarxlarına qədər bütün Azərbaycanın poetik xəritəsi bu şehirdə əsil.